Salam əziz abituriyentlər, hər vaxtınız xeyir olsun. Başlıqdan da gördüyünüz kimi 9 illik baz üzrə ixtisas seçimində 30 min abituriyentin kəsilməsi gözlənilir. Bunun təbii ki, səbəbləri var. Bu illəri 9 illik baz üzrə sənəd qəbulunda rekord nəticə qeyd alınmışdı. 41 mindən çox abituriyent sənəd qəbulunda iştirak etmişdi. Deməli, bu illərə ayrılan plan yerlərinin sayı uşaqlar 10.208 yer idi. 10.208 yer təbii ki, azdır. Nəzərə alsaq ki, bu illəri 41 mindən çox abituriyent sənəd qəbulunda iştirak edib. Və bu o deməkdir ki, mən müqayisə aparsaq, görərik ki, 30 min abituriyent kəsiləcək. Bəs biz necə edək ki, düzgün ixtisas seçimi eləyək və 30 min abituriyentin kəsiləcəyi yerdə olmayaq? Uşaqlar, ümumiyyətlə 50 bal, 60 bal, 70 bal toplayanlar böyük ehtimalla kəsilməsi daha çox olan abituriyentlərdir. Kəsilməsi belə deyək də, az gözlənənlər, yəni qəbul olma şansı olanlar isə 80 baldan yuxarı olan abituriyentlər, 90, 100, 110, 120 və s. yuxarıdır. Nə qədər balını çox olarsa bilirsiniz ki, qəbul olma şansınız bir o qədər də çoxdur. Bəs ixtisas seçimində bizə lazım olan belə deyək də, vəsaitlər hansı vəsaitlərdir? Uşaqlar, keçəninin balları, 2021-ci balları əsasında siz ixtisas seçimi edəcəksiniz. Yəni, o keçid balları sizə belə deyək də, kömək məqsədi daşıyır. Yəni, 2022-ci uşaqlar balları çıxmır. Keçəninin jurnalına əsasən ballar, ballara baxılıb ixtisas seçimi edilir. İkinci əsas məsələ plan yerləridir. Plan yerləri abituriyent 3 jurnalında belə deyək də, qeyd olunur. Həmin jurnalı da mən Telegram kanalımda paylaşmışam, oradan baxa bilərsiniz. Bildiyiniz uşaqlar. İndi baxa bilməyənlər üçün burada da təqdim edilmişik, buradan da baxa bilərlər plan yerlərində. İllik ödənişlərinin də qiymətləri qalxıb, keçənin nisbətdə bu illər illik ödənişlərinin də qiyməti qalxıb. Qeyd edim ki, jurnal deyirəm, ixtisas seçimi avqust ayının 8-ci başlayacaq, avqust ayının 17-ci seçimi davam edəcək. İndi isə sizə abituriyent 3 jurnalı təqdim edirəm, orada illik ödənişlər, müsabiqə şərtləri və plan yerləri yer almaqdadır. Problem olmuşdu. Bəzi abituriyentlərdə PDF açılırdı, bəzi abituriyentlərdə açılmırdı. Yəni buradan da baxa bilərsiniz. 2022-ci il abituriyent 3 jurnalının PDF-idir. İndi mən sizə müsabiqə şərtləri ilə bağlı məlumat verəcəm. Birinci, qərar rəftdən qeyd olunan, burada qeyd olunub baxa bilərsiniz. Qəbul imtahanı topladıqları ümumi bal 50-dən az olmayan abituriyentlər buraxılır. Həmçinin Azərbaycan dili və rus dili fəni üzrə balı 20-dən az olmayan və riyaziyyat fəni üzrə də balı 10-dan az olmayan abituriyentlər buraxılır. Bunların altına xətt çəkilib diqqət edəcək məqamlardır. Xüsusi qabiliyyət tələb edən yerləri isə ümumi balı 50-dən az olmayan abituriyentlər buraxılır. Sonra burada nələr qeyd olunub? Baxaq. Avqust ayının 8-ci başlayacaq, avqust ayının 17-ci kimi davam edəcək. Və ixtisas seçimində uşaqlar burada qeyd olunub. 12-yə qədər ixtisas kodunu qeyd edə bilərsiniz. 12 yeri yaza bilərsiniz. Qabağında ulduz işarəsi olan yerlər isə uşaqlar xüsusi qabiliyyət tələb edən yerlərdir. Bu da 4-cü qanundur. Və salam. Burada uşaqlar qeydiyyat üçün hansı təlimatlar var? Burada göstərilib onlar. Ərizəni yadda saxla, təsdiq et, nələr daxil etmək lazımdır, burada hamısı var. Təbii ki, bunlar hələ ki tezdir. Video şəkildə təqdim edəcəm sizə. Necə qeydiyyatdan keçmək lazımdır. Kodlaşdırma necə edilir, onunla bağlı məlumat verəcəm. Məsələn, uşaqlar, burada var. Məsələn, Ağdam Dövlət Sosial İqtisadi Kolleci, Ailə və Ev Təhsili. Məsələn, bunu yazan kimi uşaqlar, avtomatik qabağında kod gəlir. Və kodu yazanda qabağında avtomatik universitet gəlir yəni. Bəzi abituriyenti yada saxlayırlar ərizəni, amma təsdiq eləmirlər. Təsdiq eləməyəndə qeydiyyata düşmüşsünüz yəni. Gəlç, ərizəni də təsdiq eləməlisiniz. Təbii ki, ətraflı məlumat verəcəm gələn videolarda kodlaşdırma ilə bağlı. Bu isə uşaqlar plan yerlərdir. İndi plan yerlərin mən sizə təqdim edirəm. Qabağında ulduz işarəsi olanlar xüsusi qabiliyyət tələb edən yerlərdir. Bunu bayaq da demişdim mən. Sonra
plan yerləri nə qədər çox olarsa uşaqlar ixtisaslar üzrə qəbul olma şansı bir qədər də çoxdur. Çalışın, hansının plan yeri daha çoxdursa, həmin ixtisaslara üstünlük verin. Əgər balınız aşağıdırsa, təbii ki. Naxçıvan Texnik Kolleci. Göz uşaqlar, bank işidir, bələdiyyədir, mühasibə tutu, bunların plan yerləri azdır. Ən çox tələbat olanlar da bunlardır elə. Bunların plan yerləri az verilib. Buranı göstərdim mi? Hə. Tərəf qalıb, kəndicəni də göstərək. Ali ev təhsili, ödənişdə əsaslar, kifayət qədər yaxşı plan yeri ayrılıb, 40 plan yeri var yəni. Qeydim uşaq, ondan 40 plan yeri, ondan sonraki rəqəm isə illik ödənişdir. Birinci sırada olanlar rəqəmlər plan yerlərdir, bilməyənlər üstündə. Qeyd edin uşaqlar, kodlaşdırma elə də çətin deyil, yəni özünüz də eləyə bilərsiniz. Sadəcə müqayisəyə aparın, plan yerlərinə baxın, keçənin ballarına baxın. Özünüz də eləyə bilərsiniz. Edə bilməyəndə mənə müraciət eləyə bilərlər yəni. Kömək üçün başqa şey, ixtisas sistemi etmək üçün başqa şey. İxtisas sistemi 50 manat ilə olunur. Bəzi müəllimlər 40 manat eləyir, bəzi müəllimlər 50 manat eləyir. Bəzən yüksək bal toplayanlar da düzgün seçim eləmirlər. Düzgün müəllimə müraciət etmək lazımdır uşaqlar. Yəni çöldə qalmayasınız deyə. Bu illəri ballar şifayət qədər qalxacaq. Yəni yüksək bal toplayanlar da düzgün seçim eləməsələr, çöldə qala bilərlər. Sonra Astara Pedagoji Kolleci İsmaillı belə uşaqlar bir də kollecilər idi məlumada kollecilər haqqında bir də onu bəyənməyi və kanala abunə olmağı unutmayaq zəhmət olmasa sağ olun, salamat qalın.